Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində yoncalıq deyilən ərazidəyik. Ətrafında yaşayış olan bu yolun baş hissəsində marşrut var. Birbaşa avtovağzal metrosuna gedir. Küçənin digər tərəfində də təzə tikilmiş orta məktəb var. Burada kompleks evlərimiz var satışda. Sənətli evlərdir, çıxarışlandır, notarial qaydada alqı satqıdır. Hər biri də 3 otaqdır. Nağd satılır, kreditlə hal-hazırdır, həyət evlərimiz yoxdur. Yerdən kürsülü olan evlərdir, daşla, kubikla tikilmiş evlərdir, qazı suyu işığı var, kanalizasiyası var. Küçəsi enlidir gördüyünüz kimi, 7 metrə yaxın küçənin eni var. Bu ana küçənin də eni çoxdur, gördüyünüz kimi maşınlar da saxlaya bilir, hətta bu maşının yanından 1-2 maşını da rahatca keçə biləcək. Bu qabaq evi istəyirəm ilk olaraq göstərim sizlərə və bu çöldən ümumi gördüyünüz bu evlərin sayları da məhduddur. 46.500 manatdan başlayır, son duran arxadakı evdə 44.500 manata kimidir. Yenə də indirimlər olacaq evə baxandan sonra. Həyətlərinə də ki, maşın girir. Bu, belə bir həyəti var. Maşın girə biləcək həyəti var. Evin üz görünüşünü görürsünüz. Zirzəmisi də var. Hər bir evin altında zirzəmi də var. Real müştəri gəlib baxandan sonra telefonda deyil, baxandan sonra indirim də əldə olunacaq sahibi tərəfindən qiymət deyiləcək. Suyun xətti atılıb. Qaz su işi xəttinin sayğaçları qoyulub, kanalizasiya əvvəldə qeyd elədiyim kimi mərkəzidir, yerdən kürsülü bir evdir, çox səliqəlidir və keyfiyyətli iş görülüb. Ən əsası ev tam kubiklə tikilib, fundamentdə karkas betondur. Burada bizdə həyət ümumi görünüşünü görürsünüz, tam səliqəli tamiddaş döşənilib, çıxış xətti o hissəyə verilib və keçənlər evin içində olan şəraiti sizlərə təqdim edib. Bir daha vurgulayım ki, evin qiyməti 46.500 manatdır. Sənətli evdir, notarial qaydada satıb olacaq. Qanunda 3 otaqdır. Gördüyünüz kimi, dəhlizdəyik. Bütün otaq qapları, dəhliz açılır. İstərdim, sağ tərəfdə ilk olaraq mətbəxi göstərim. Elə bir təmirli mətbəximiz var. Tavan hissəsi də fiqurla işlənilir. Bütün evlərin otaqlarını kombi xətti çəkilir. Hamısı hazır vəziyyətdədir. Evi alıb dərhal köçmək, kombini quraşdırıb köçmək mümkündür. Mətbəxin qaz çıxış xətti verilib, kanalizasiya xətti verilib, hər bir şey var nəzərə alınıb. Hətta burada havalandırmaq üçün, avadanlığı qoşmaq üçün cərəyən xəttdə qoyulub. İstərdim, qonaq otağını da göstərim. Əsr keyfiyyətli vaxtaranların nəzərində qaçırmağına dəyməz. Belə bir qonaq otağımız var. Pəncərəsi də, bu otağında pəncərəsi öz həyətinə baxır. Gördüyünüz kimi öz həyətinə baxır. Yaxınlığında təzə orta məktəb var. Evlə məktəbin arası məsafədən bir 200-300 metrdir. Yəni, çox bir məsafəsi yoxdur. Hamam otağını göstərəcəm sizlərə. Tam təmir hamam otağıdır gördüyünüz kimi. Aksesuarlar danışıq əsasındadır. Quraşdırıb vermək də mümkündür. Yaxşı olardı ki, alıcı üstəyənə yoxan aksesuarları alıb özü quraşdaydı. Çünki orada zövq müxtəlifliyi var. Burada bizim birinci yataq otağıdır. Belə orta ölçülü yataq otağıdır. Evin iç qapılarda belə açıq rəngdə olan qapılarımız var. Dəhliz giriş hissəsidir buradan. YouTube və Instagram kanalımıza abunə olmaq unutmayın. Əlaqə nömrəsini əlaqə saxlayıb gəlib evə baxa bilərsiniz və bu da həyət evinin sonuncu yataq otağıdır, böyük yataq otağıdır. Və burada da kombi xətti var, pəncərəsi də birbaşa öz hasarındadır. Yəni, işıq da gəlir, hava da gəlir. Qiymətimiz 46.500 manatdır. Real alıcıya yerində az da olsa indirim olacaq. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.